Sərhədlər açıldıqdan sonra Azərbaycana səfər edəcək turistlər Qarabağın və Şuşanın gözəlliklərini və tarixini görmək üçün mütləq oranı ziyarət etmək niyyətindədirlər. Dubayda keçirilən ATM 2021 Ərəb Səyahət Bazarı 2021 Beynəlxalq Turizm Sərgisinin iştirakçılarının planları belədir. Dubayda mayın 16-sından start götürən Beynəlxalq Turizm Sərgisində Qarabağın turizm potensialı haqqında geniş məlumat verilib. Ali Başkomandanın rəhbərliyi ilə 44 günlük vətən müharibəsindəki şanlı qələbəmiz nəticəsində azad olunan torpaqlarımızın turizm imkanları ziyarətçilər tərəfindən böyük maraqla qarşılanıb. Dövlət Turizm Agentliyinin və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə ölkəmiz sərgidə 100 kvadrat metrlik sahəni əhatə edən milli stendlə təmsil olunur. Mayın 19-una dək davam edəcək sərgiyə dünyanın müxtəlif dövlətlərindən ümumilikdə 39 minə yaxın ziyarətçi, 2500-dən çox iştirakçı qatılıb. İşğaldan azad olunan ərazilərdə potensial turizm marşrutlarının hazırlanması işlərinə başlanılıb. Bu sözləri Dövlət Turizm Agentliyinin Regional Turizmin İnkişafı sektorunun müdiri Elgün Cavadov deyib. Onun sözlərinə görə, hazırda işğaldan azad edilmiş ərazilərdə infrastruktur işləri ilə bağlı qiymətləndirilmələr aparılır. İlkin işlərdən sonra Dövlət Turizm Agentliyi işğaldan azad edilmiş ərazilərlə bağlı qiymətləndirməni təqdim edəcək.